yaşayırdı, birirdi ama mesela ben bir yerdeyim, o ise başka bir yerdedir. Birer insan mesela öz imanının, öz təqvasının, öz çektiği əzab ve əziyyətin nəticəsini orada görür. Görür özü yuxarıdan, cennet yuxarıda olur. Ama cennet əhli hədislərə əsasən cəhənnəm əhlini görəcəklər. Oradan bakarsan, görürsən kimlerle bir yerde olan, ama dini imanı olmayan cəhənnəm odur. Əzab, əziyyət çekir. O da səni görəcək. Sən de onu görəcəksin. Aleykümselam. Ahirette imtiyaz var, fark var, ama bu dünyada fark yoktur. Yani zahiri fark yoktur. Zahiri farkı seçmek çetindir. Ona göre de bazı insanlara bu beraberlik çatmıyor. Öz dahili aleminde bazı insanlar hemşe şek şüpheyle yanaşır ki, yaşayır ki, ne için ben imanlı ola ola kafir, münafik, fasik, benden en seviyede, belki de benden üstün yaşayır. Bu fark bu dünyada bize çatmıyor. Çünkü bu dünya farklıların bir nesidir, dünya değil. Biz bu dünya için fark olunmamışız. Eğer her şey bu dünyada olsaydı, bəli, bu şək, bu şübhe, bu narahatçılığa yer var. Yer var ki, insan narahat olsun ki, ne için bu günleri ben imanımla, salih əməllərimle, günahı səbrimle, günahkarla eyni səviyyədə yaşayıram, yaxud günahkar məndən də yaxşı səviyyədə yaşayır. Bu narahatçılıq hər bir insanın daxili aləmində istəsən də istəməsən nə var. Amma bu fikrə, bu narahatçılığa onda səbəb var ki, lüzum var ki, əgər hər şey bu dünyada. Başlanğıc da budur, son da budur. Əgər budursa, bu narahatçılığa yer var və bu suala yer var. Bunun için narahat olup fikirləşməyə yer var. Ama Allah deyir, mən fərqi imtiyazı bu dünyada, bu alanda qoymamışam. Ona göre de mümin, sən narahat olma. İmtiyaz başka bir alanda. Oradadır sesi. Oradadır rütbələrin fərqi. Oradadır müminlə qeyri-müminin seçilməsi. Oradadır imtiyazın imtiyaz veriləsi bir aləm. Ona Allah Kur'an-ı Kerim'də çoxlu ayələrdə bizi buna dikkat eləməyə və narahat olmamağa dəvət edir. اَتُحِبُّونَ الْعَاجِلَةَ وَتَذَرُونَ الْآخِرَةِ Siz o tez olan, əlinizdə olan, bizim o doğru dildə desək, nəqd sənin əlində olanı sevib, o biraz uzaq olan aləmi tərk edirsən.